Kanalımıza Zaqatala rayonundan şikayətlər gəlməyə davam edir. Bu dəfə Faiq Əmirov bina 37-nin sakinlərin narazılıq edir. Səbəb isə istismara yararsız kanalizasiya sistemidir. Vətəndaşın sözlərinə görə dəfələrlə problemlə əlaqədar lazımi qurumlara müraciətlər olunub. Amma fayda yoxdur. Hətta icra başçısının qəbuluna belə gediblər. Lakin Mübariz Əhmədzadə zəhmət çəkib problemli vətəndaşın dərdini dinləməyib. Yəni heç qəbul da etməyib. Ətraflı sujetimizi izləyək və ümid edirik ki, lazımi qurumlar vətəndaşların problemini nəzərə alıb həlli istiqamətində müəyyən addımlar atacaqlar. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq. Ay doğru. Deməli, budur da bu vəziyyət. O binanın qapısıdır. Buradan pilləkən giriş. Girdi, girən kimi tüm loja itkinində batıb. Pis vəziyyətdə keçmə olmayıb. Daşlar da qoyulur bu. Suyun içinə tismin mundarcılığı. Biraz çəkdim, buraları çəkmə. Məcbur. Loja nə olur? Boğuldum. İndi bunu Sami müəllimə atacağım. Şəxsən özünə, yəni idarəyə demişik. Bir nəticəsi yoxdur, baxılmadı. Özünə şəxsən atacağım, o deyəndə deyib, mənə atmadı. Mənim ömrümə idarə nömrəsi var, idarəyə müraciətlər. Mən də idarəyə müraciət edib, gözləyib, aldı, boğulur, qəyəcə biz. Nə boyda gözləyəcəm, özünə şəxsən də bildirirəm. Sonra bütün lazımdır. Bir reaksiya olmasa, sosial şəbəkələrdə də paylaşacağım. Yəni, karoçi vəziyyət alır. İndi bu üst tərəfə keçirdi. Baxdı, sar, dayanmadan atı gedərdindən, bir baxmadan. Bayram günləri də hamı evdədir. Dolub daşıb gidiyor. Bunu bir həftə də gözləyəsi olsa, o da baxınca bu üst tərəf fazla oldu. Su ucu axa-axa. Sahəsini böyükə gidiyor. Genişləmə. Belə otaqlar, tüm bu fazla. Mundarçılıq götürübdür. Da xayiş də eləyirik. Xəbər də eləyirik. Nə bilmə, gözdən kəfinə düşəndə gəl baxıq, amma su poludur. Adı ilə kanalizasiya pulunu da soxu ilə, onu da alı ilə. O kanalizasiya pulu kimin cibinə gidiyor? Bir Allaha məlumdur. Gəlib yalanla arada bir çıtır-pıtır ona bunu cəliyirlər. O ilə göyə düzaltdıq. Düzaltmaq elə olmuyor. Düzaltmaq konkret düzaltsa o deyərəm ha. O da buradan çıxışdır, daha çıxışı da çəkirəm ki, konkret olsun pilləkəndə bina. Pis vəziyyətdədir, karoç. Xahiş elədik. Baxmadılar. Bu pullar almağa dirildilər. Firma qalan kimi gəlib oradan xəbər verir. Bu, buradan xəbər verir. Amma bunu düzəltmək, gəlib çıxmaq yoxdur. Haradadır, nədir, nə deməkdir. Niyə bu boyda insafsız olduq? Bilmərəm mən.